Bu hədisi danışım ki, bəlli olsun ki, xəvaric təfəkkürü yaşayacaq hələ Həzrət Əlinin dilindən. Hadisə belədir. Bir nəfər gəldi xaricilərdən, xəvaricdən bir nəfər adam, qışqıra-qışqıra bu ayəni oxuyurdu. Lə hükmə illə lillah. Onların dilinin əzbəridir. Hökm Allaha məxsusdur. Hökm Allaha məxsusdur. Qışqırırdı və gəldi yaxınlaşdı Həzrət Əli əleyhissalama. Həzrət Əliyə təhqiramiz şəkildə işarə elədi və dedi lə hükmə illə lillah və ləv kərihə Əbil Həsən. Dedi, hökm ancaq Allaha məxsusdur. Əlinin xoşuna gəlməsə də. Belə təhqiramiz dedi. Əli əleyhissalam ona baxdı, buyurdu ki, İnnə Əbəl Həsən lə yukrəhu ən yəkunu hükmə lilləh. Deyir, Əlinin acığı gəlmir hökmün Allaha məxsus olmağından, Həzrət Əli əleyhissalam dedi. Əlinin acığı gəlmir. Hükməllah əntəziru fikum. Deyir, mən özüm sizin barənizdə Allahın hökmünün çatacağını gözləyirəm. Əli əleyhissalam dedi. Mən də gözləyirəm ki, o ki, deyirsiniz, hökm Allaha məxsusdur, sizin barədə hökmünü görəcəyi yaxında. Bunu eşidəndə cəmaat başa düşdü ki, Həzrət Əli qərarlıdır, bunlarla vuruşsun. Başa düşdülər. Və dedilər ki, ya Əmir Əl-Möminin, siz bunları məhv eləyib, nabud eləyib, aradan aparmaq fikrindəsiz. Əleyhisselam gözəl cavab verdi. Buyurdu, innəhum lə yəfnun, onlar aradan getməyəcək. İnnəhum ləfi əslabir rical və ərhamin nisa ilə yevmil qiyamə. Onlar ataların sülbündə, anaların bətnindədirlər. Qiyamətə qədər var olacaqlar. Onlar aradan getməyəcək. Fiziki olaraq məhv olacaq, amma o təfəkkür tərzi qalacaq, yaşayacaq və gələcəkdə də özünü biruzə verəcək. Bəli, 6000-dən 2000 ayrıldı, hamısını qılıncdan keçirdi Həzrət Əli əleyhissalam. Amma bunu bildirdi ki, mən bunları fiziki olaraq aradan apardımsa, bu düşüncə tərzi hələ yaşayacaq. Bunlara mariqin deyilir, niyə? Gedək Peyğəmbərin hədisinə. Və niyə mariqin deyilir, izah eləyir Peyğəmbər, salavatullah. Axirə zamanda da bunları tanıyaq və özümüz də Allah eləməsin ki, onlardan olmayaq. Məsələ çox ciddidir, mənim əzizlərim, çox ciddidir. Çox ciddidir. Siz təsəvvür edirsiniz, hədislərə mən baxıram, ən narahat edici sözlər bu barədə danışılır. Təsəvvür edirsiniz ki, fəqihlərimizin bəzisi İmam Zamanın qətlinə fərman verəcək. Bunu hədisdə açıq mətinlə imamlar bizə bildirir. Fəqih İmam Zamanın qətlinə, ölümünə fərman verəcək. Onun ölümünü vacib eləyəcək. İstəyirəm açıq görək ki, bu nə xislətdir ki, bununla nəticələnir. Cəmaat gəldi Peyğəmbərin yanına, bir adamı təriflədilər. Xərqus ibn-i Züheyr. Bu adam haqqında Peyğəmbərə danışırlar. Ya Rəsulallah, belə bir adam var. Bilirsiniz, necə Allaha ibadət eləyir, necə səcdə eləyir, necə rükü eləyir, namazı belə, orucu belə, duası belə. Hey təriflirlər Peyğəmbərə. İbadətdən doymur bu adam, ya Rəsulallah. Peyğəmbər salvatullahın cavabına bax. Buyurdu ki, Lə ə'rifuhu, mən onu tanımıram. Gərək deyərdilər ki, başa düşdük, ağılları olsaydı. Peyğəmbər deyir, birini tanımıram. Necə ola bilər, bir insan abiddi, bu boyda fəzilətdi bir insandı. Peyğəmbər desin, mən onu tanımıram. Mən onu tanımıram. Tanımıram, yəni siz deyən adam deyil o. Bunu demək istəyir. Gələk deyərdilər, hə, ya Rəsulallah, anladıq, başa düşdük. Bəsirət yox idi o cəmatda. Bəsirət yox idi. Dedilər, yox, ya Rəsulallah, necə siz onu tanımırsınız? Nə əcəb tanımırsınız? Deyir, bu söhbət əsnasında bu özü gəldi, girdi məscidin içinə. Daxil oldu məscidə. Dedilər, ya Rəsulallah, bundan danışırıq. Peyğəmbər nadir hallarda belə söz danışar. Rəhmət Peyğəmbəridir. Çox nadir hallarda. Buyurdu ki, Əmma inni ərə beynə əyneyhi səfxətən minə şeytan fələmmə rəə. Buyurdu ki, amma mən onun alnında şeytanın izini görürəm. Birbaşa belə.
bunların təriflədiyi adama. Gözlerinin arasında, alnında şeytanın ləpirlərini, izini görürəm. Dediler, yine de ağıllanmadılar. Yox, ağa, ya Resulallah, siz ne danışırsınız? Bu belə abiddir, belə mümindir. Peygamber ona baktı, bir söz dedi. Mən o sözü saxlayıram biraz axıra, onun üstündən keçirəm. O söz bunların psixologiyasını, bunların bugünə niyə qalmasını açıqlayır ki, niyə bu şeytanın ləpiri onun alnında neynir? Onun və onun kimləri tanıttırdı o sözdən. Onu hələ demirəm, birazdan qayıdarıq o sözə. Davamını deyirəm, Peyğəmbər davamında dedi ki, təsəvvür eləyin, çox təsirli bir hədisdir. Buyurdu ki, ələ rəculun yəqtulu, bir nəfər var mı bunu öldürsün indi? Dediler, ya Resulallah, siz ne danışırsınız, biz bunu tərifləyirik. Deyirsən, heç nəsiz, müqəddiməsiz. Bir nəfər var mı indi bunu öldürsün? Bir nəfər var, durdu ayağa həmşəki kimi, adını deməyəcəm, bəzi adları mən yaddan çıxardıram ki, onlar yadıma düşməsin. O adamlardan biridir, həmişə tez dururdu, tez alışıb, tez sönən adamlardan biridir. Durdu, qılıncını götürdü, mən gedirəm onu öldürməyə, dedi, get. Gəldi, bu da Subhanallah, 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 zikir deyir. Baxdı, La ilahe illallah zikri deyir. Qayıtdı ki, ya Resulallah, onu öldürə bilmədim, o Allahı zikr eləyirdi. Peygamber təbəssüm elədi, dedi, bəs elə mən də onu deyirəm, asan məsələ deyil. Biraz söhbət elədilər, sonra dedi, ya Ali, get onu qətlə yetir. Hazreti Ali aleyhisselam çıxdı, gəldi, baxdı, dedi, ya Resulallah, bu gedib, yoxdur, tapa bilmədim məsciddə. Dastan yarımçıq qaldı. Məlum olur ki, məqsədi Peygamberin bunu indi orada öldürmək deyil, başa salmaq istəyir, tanıttırmaq istəyir. Qayıdaq Peyğəmbərin demədiyi sözə, ondan qabaq da icazə verin, biraz da sonraya gedim, qoy bunu deyim, sonra o sözə qayıdaq. Hərqus ibn Zuhayr Huneyn döyüşündə qənimətləri böləndə Peyğəmbərə baxdı, dedi, İ'dil, İ'dil, ya Resulallah, ədalətli ol, Peyğəmbərə dedi. Peyğəmbər dedi, vay ləkə, və mən yə'dilu izaləm ə'dil, mən ədalətsiz olanda kim ədalətli olacaq? Məndən ədalət tələb edirsə, mən Allahın elçisiyəm. Biri dedi, qoy bunun başını kəsim. Dedi, daha keçdi. Keçdi, mən vaxtında deyirdim, keçdi. Bu, çox fitnələrə səbəb olacaq. Ondan sonra dedi ki, bunu görürsünüz, Peyğəmbər. Bu, öz dostları ilə elə ibadət eləyəcək ki, sizler onu görəndə özünüzü təhqir eləyəcəksiniz ki, biz də müminik, bu da mümindir. Mənim namazım hara, bunun namazı hara. Siz buna qibt eləyəcəksiniz bunun ibadətinə, bunun səcdələrinə. Ondan sonra bax, gözəl söz deyir. Buyurur ki, yəmruqunə minəddin kəmə yəmruqus səhmə minərrəmiyyə. Buyurdu ki, bunlar dindən bilirsiniz necə çıxacaq, ox kamandan necə çıxar elə. Oxu çəkərsən kamandan necə çıxar elə. Mariq, bax bu sözdəndir. Yamruqun, yəni çıxarlar. Bu adı xəvariz də dindən çıxmışlar deməkdir. Mariq, yəni sürətlə çıxar. Peyğəmbər şərh elədi. Dedi, heç kamanda onun izi də qalmaz. Qarşıda bir ova dəyər, ovu dəlib keçər, ovda da izi qalmaz. Yəni dinlərindən əsər alamət qalmaz bunların. Bunlar sürətlə çıxıb dindən gedərlər. Çox sürətlə. İndi qayıdaq buna, səbəb nədir? Adam dindən çıxsın, səbəb nədir? Qayıdaq bayaqki mövzuya, bu ki məscidə daxil oldu, cəmaat bunu təriflədi, Peyğəmbər dedi, bunun alnında şeytanın izini görürəm, səbəbini açıqladı, niyə bu şeytanın toruna düşüb? Ondan soruşdu, dedi, düzünü de, məscidə ayaq qoyanda öz-özünə düşündünmü ki, bunların heç biri imanda, ibadətdə mənə çata bilməz. Dedi, hə, ya Resulallah, bunu düşündüm. Vəssalam. Kökü açıqladı Peyğəmbər, psixoloji portretini cızdı bu insanların. Niyə bir insan dində ola ola, dindən çıxır belə sürətlə? Heç nə, sadə səbəb. Səbəb budur ki, ibadət nəticəsində təkəbbür əhli olur, özündən aşağı baxır insanlara. Yadınızdadı keçən cümə dedi, dedi qərar idi ki, ibadət təkəbbür aradan aparsın. İbadətin fəlsəfəsi budur.
Hanım Fatime Zehra buyurur ki, namazı Allah vacib buyurdu ki, təkəbbür aradan aparsın. Təkəbbürlə mübarizə üçün. Amma bəziləri ibadət eləyir, təkəbbür aradan getmir və təhlükəlisi budur ki, təkəbbür ibadətin arxasında gizlənir. Bu təhlükəli bir vəziyyətdir. Niyə görə təhlükəlidir? Çünki ibadətdən uzaq adam təkəbbürlüdürsə, deyirsən ki, bir gün gələr ibadət eləyər, inşallah düzələr. İbadət eləmir axı. Elə bil ki, biri xəstədir, deyirsən inşallah dərman atar, düzələr. Dərmanı ibadətdir. Biri gəlib ibadət eləyib, dərmanı qəbul eləyib və artıq sağalmayıbsa bu təhlükəlidir. Çünki bu, deyirsən ki, müalicədə effekt vermir, həkim də naümid olur. İbadət eləyib təkəbbürlü olan adam təhlükəli vəziyyətdədir. İbadətdən uzağa ümid var, deyirsən inşallah gələr bir gün, ibadətlə əylər durar bu təkəbbürün pasını tökər qəlbindən. Bir adam ibadət eləyib təkəbbürünü böyüdürsə, dərmanı dərdinə çevrilirsə bunun, onda əlat çox çətindir bu insanlara. Əlat çox çətindir. İnsan üçün ən böyük bədbəxti budur ki, deyən mən yaxşıyam. Sizin əllərinizdən, ayaqlarınızdan öpürəm, bu söz özünüz barədə deməyin. Heç bir halda deməyin. Bu çox təhlükəli bir haldır. Mən üzr istəyirəm, sizə təhqir olmasın. Məsələn, bu sözləri işlətməyə məcburam. Məsələn, sən araq içən deyilsən. Sən qumar oynayan deyilsən. Oğurluq eləyən deyilsən. Abidsən, yaxşı adamsan. Cürətin varsa, cürətiniz varsa əgər, bu yaxşı işləri üzə görə özünüzdən razı olun. Hazırlaşırsan, həmin o, Hərqus ibn-i Zuhayr olmağa. Kaş sizə hörmətsizlik olmasın. Ümumi deyirəm, kaş araq içən olardın, özündən narazı aldı olardın. Bundan daha yaxşı. İbadət eləyib araq içənə yuxarıdan aşağı baxmaqdansa, buna hədislər deyir, valla. Deyir, günah eləyib özünü danlamaq daha yaxşıdır. Kaş sən heç bu ibadətə gəlməzdin. Yenə də ümid var idi sənə. Mən bunu məsciddə deyirəm, amma bu sözün məsuliyyətini anlayaraq deyirəm. Cavab verməyə də hazıram bu sözüm üçün. Hünərin varsa, indiki halından ki, günahlardan uzaqlaşmışsan, kimisə görəndə dinən ki, mən bundan yaxşıyam, vay onda sənin halı var. Bu kifayətdir. Ged Allaha yalvar ki, Hərqus ibn-i Zuhayr olmayasan. Ged Allaha yalvar ki, bir gün dindən çıxmayasan. Ged Allahdan yapış denən bu alçaq xisləti mənim rəyimdən çıxart. Fəqihsən, alimsən, müctehidsən, imam cəmaatsan, axundsan, hər kimsən, kitab oxumusan, savadın var, hünərin var, bax cəmaata denən mən bunlardan yaxşı din tanıyıram. Hünərin var, bunu de. Gör bu xislət sənin başına nə oynaşır axırda. Gör səni nə vəziyyətə qoyur. Necə ox kamandan çıxar, Peyğəmbər vurur ki, bunlar Allahın dinindən belə çıxacaq. Peyğəmbər bunların psixologiyasını, səbəbini, kökünü açıqlayır. İmam Hüseyn əzadarısan, aşura günü əza saxlamısan, hünərin var özündən razı ol. Sən ki əzadarsan, daha çox borclusan İmam Hüseynə. Daha çox minnətdar olmalısan. Sən ki məhərrəmdə onun məclisinə gəlirsən, sənə daha çox inayət eləyib, daha çox başın aşağı düşməlidir, təşəkkür eləməlisən. Ziyarət aşuranın axırında səcdəyə gedib nə deyir? Allahümme ləkəl həmd, həmdə şakirinə lək alə musabihim. İlahi, sənə təşəkkür eləyirəm ki, bunları mənə tanıtdırdın. Əzadarlıq səbəb olur ki, başı aşağı insin insanın. Mənim 43 yaşım var, bu adamlardan o qədər görmüşəm bu yaşımda. Ki, biraz ibadət eləyiblər, biraz xidmət eləyiblər, ayaqlarının altını görməyiblər, elə bədbəxt olublar gözümün qabağındadır. Heç kəs də bilmir mən kimdən, nədən danışıram. Nə inirsən elə, demə ki, kimdənsə yaxşıyam. Bu hədisi mən çox demişəm. İmam Rıza Aleyhisselam buyurdu ki, müminin yox, ağıllı adamın 10 əlaməti var. Bir-bir sadaladı. 10-a çatanda 9-un dedi. 10-a çatanda dedi, əl-aşirə və məl-aşirə. Amma 10-uncu, nədir 10-uncu?
Məlum oldu ki, bu 10-cu çox mühüm xüsusiyyətdir ki, diyandı onun üzərində. Əl-aşirə və məl-aşirə, 10-cu, amma nədir 10-cu? 10-cu budur ki, gördüyü hər adamı özündən üstün hesab edər. Hər adamı, hər bir adamı, gördüyü hər bir adamı özündən üstün hesab edər. Ax, o araq içir, günah eləyir, aşkar mən eləmirəm. Necə deyim ki, o məndən üstündür? Deyilən ki, onun eybi aşkardır, mənim eybim içimdə gizlənib bəlkə, xəbərim yoxdur. Xoş halına ki, eybi aşkardır, göründüyü kimidir. Mən ki, əba qəba giymişəm, ya heç əba giyməmişəm, məsələn, din iddiasındayam, əzadaram filanam, bəlkə mənim içimdə gizlənib xarab-xarab xislətlər, mənfi xislətlər. Yaşı səndən çoxdursa denən məndən çox ibadət eləyib. Yaşı səndən azdırsa denən məndən az günah eləyib. Özü və dəlillər tap, amandır ki, heç kəsdən özü üstün bilmə. Bu təvazu sizə lazım olacaq imam zamanın zuhurunda. Bu təvazu sizə lazım olacaq. Bu kömək eləyəcək sizə. Bunu yaddan çıxartmayın ki, hamınızdan pisi danışır bunu sizə. Elə bilməyin ki, mən öz işlərimi düzəltmişəm, gəlib sizə ağıl qoyuram. Siz çox yaxşı adamlarsınız, siz gəlib məni dinləyirsiniz. Mən bilmirəm sizə nə cavab verəcəm qiyamət günündə ki, gəlib mənim söhbətimə bir saat vaxt qoyub məni dinlədiniz. Yəni mənim iddiam yoxdur ki, mən nəyəsə, mən başa düşdüyümü sizə çatdırmağa borcluyam ki, siz mənim əlimdən tutasınız. Siz mənə kömək eləyəsiniz.